Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Ağstafada 10-cu sinif şagirdi intihara cəhd etdi. Keçmiş məhkum dostunu öz çirkin əməlinə alət etdi, birləşib uğurluq etdilər. Yasa getmək adı ilə 8103 nömrəsinə həqiqətə uyğun olmayan SMS yazan 120 nəfər cəzalandırıldı. 22 yaşlı oğlan bacısını döydüyü üçün yeznəsini bıçaqladı. Lənkəranda obyektlərdən uğurluq edən şəxslər saxlanıldı. Karantin rejiminin tələblərini pozaraq istifadə olunmayan tikilinin damında qumar oyunları təşkil etdilər. Qumar oynayarkən astral polis əməkdaşları dərdindən saxlanıldı. Saxta arayı satan MMC rəhbəri saxlanıldı. Oğurluqda şübhəli bilinən şəxslər saxlanıldı. Yasamal rayon polis idarəsi 28-ci polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində Azərsu Açıq Səhmdar Cəmiyyətinə məxsus 2 ədəd kanalizasiya qapağı, 1 marketdən, 1 qarajdan və 1 ofisdən kondisioner mühərriklərini sökərək oğurlamaqda şübhəli bilinən Masallı rayon sakini Qasımov və Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Əliyev saxlanılıb. Lənkəranda mağaza, təmir sexi, çay evləri və digər obyektlərdən oğurluq edən şəxslər tutuldu. Nail İsmailov yaşadığı Kərgəlan kəndində ona məxsus mağazadan ümumilikdə 1032 manat dəyərində pul, kameraların yaddaş kartı, danışıq kartları və müxtəlif növ ətirlərin uğurlandığını bildirib. Lənkəran polisinin keçirdiyi əməliyyat tədbirləri nəticəsində uğurluğu törətməkdə şübhəli bilinən şəxs müəyyən edilərək saxlanılıb. Araşdırmalarla onun rayonun Kərgəlan kənd sakini Rahim İbadov olduğu müəyyənləşib. Eyni zamanda saxlanılan Rahim İbadovun yaşadığı kəndin ərazi icra nümayəndəliyinin inzibati binasından bir çayxanada və bir qeyri-yaşayış sahəsindən, həmçinin Talışlı kəndində yerləşən avtomobil təmiri sexindən ümumilikdə dəyəri 3410 manat olan notebook, printer aparatı, internet modemi, nəzarət kameraları, yaddaş bloku və digər avadanlıqlar uğurladığı da məlum olub. Lənkəran şəhər rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri digər bir əməliyyat axtarış tədbiri nəticəsində isə şəhər ərazisində və aşağı Nüvədi qəsəbəsindəki çay evlərindən ümumilikdə dəyəri 2470 manat olan televizor, rəqəmsal aparat və samavar uğurlayan rayon sakini Qəhrəman Həsənov saxlanılıb. Hər iki şəxsdən uğurladıqları əşyalar aşkarlanaraq maddi sübut kimi götürülüb. Faktlarla bağlı araşdırma aparılır. Astarada xüsusi karantin rejimini pozaraq bir qrup şəxs yarım tikilidə qumar oyunları təşkil etdilər. Həmin şəxslər saxlanıldı. Astara rayon polis şöbəsi əməkdaşları tərəfindən rayonun Şahağacı kəndinin sakini olan 6 nəfərin yaşadıqları kənddə hazırda istifadə olunmayan tikilinin damında qumar oynadıqları aşkar olunub. Karantin rejimi qaydalarını pozan həmin şəxslər saxlanılaraq şöbəyə gətirilib. Kəndimizdə yararsız istifadə olunmayan tikintinin damında qumar oynayarkən Astara polis əməkdaşları tərəfindən saxlanıldı. Onların hər biri barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə tədbir görülüb və inzibati qaydada həbs olunublar. Yaxın qohumlarının yas mərasimində iştirak etmək adı ilə həqiqətə uyğun olmayan SMS-ləri 8103 nömrəsinə göndərən 120 nəfər cəzalandırıldı. Paytaxt Bakı və Respublikanın ayrı-ayrı rayonlarında bu üsuldan istifadə edərək karantin qaydalarını pozan ümumilikdə 120 nəfərin şəxsiyyəti müəyyən edilib. Həmin şəxslər polis idarə şöbə və bölmələrinə gətirilərək izahatlar alınıb. Bu cür sui istifadə hallarına yol verənlər barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə müvafiq tədbirlər görülüb və onların hər biri 100 manat məbləğində cərimə edilib. Bir daha diqqətə çatdırılır ki, 8103 nömrəsinə edilən bütün müraciətlər ciddi və hər tərəfli araşdırılır. Vətəndaşlar tələb olunur ki, 8103 xidmətindən sui-istifadə hallarına yol verməsinlər. Əks halda bu davranış karantin rejimi tələblərinin pozulması kimi qeydə alınaraq həmin şəxslər barəsində ciddi cəza tədbirləri görüləcək. Saxta arayış hazırlayaraq onu 100-200 manata satan MMC rəhbəri saxlanıldı. Keçirilmiş uğurlu əməliyyat nəticəsində Ağcabədi rayon sakini əvvəllər dəfələrlə məhkum olunmuş Oktay Quliyev xüsusi karantin rejimi ilə bağlı polis postlarına təqdim olunması və sərbəst hərəkət etmək istəyən ayrı-ayrı şəxslərə rəhbəri olduğu 2 MMC-nin saxta arayışının hər birini 100-200 manata satarkən saxlanılıb. Araşdırma zamanı müəyyən olunub ki, adı çəkilən şəxs xüsusi karantin rejiminin qaydalarını pozaraq sərbəst hərəkət etmək üçün ona yaxın vətəndaşı saxta sənədlər əsasında qeydiyyatdan keçirib. Bununla da Oktay
Quliyev saxta sənəd satdığı şəxslərin xüsusi karantin qaydalarının tələblərini pozaraq sərbəst hərəkət etməsinə şərait yaradıb. Saxlanılan şəxsə məxsus paytaxt ərazisində yerləşən ofisə baxış zamanı eyri məqsədlə hazırlanmış saxta arayışlar, boş blanklar, möhürlər və digər iş üçün əhəmiyyət kəsb edən maddi sübutlar aşkar olunaraq götürülüb. Qeyd edilən faktla bağlı baş idarədə zəruri istintaq hərəkətləri və əməliyyat tədbirləri davam etdirilir. İmişli rayonunun Yuxarı Qaralar kəndində 22 yaşlı oğlan bacısının həyat yoldaşını bıçaqlayıb. Şəhər sakini Əli Bakir oğlu Ələkbərli yeznəsi 30 yaşlı Cavid Ayət oğlu Məmmədov ilə mübahisə edib. Mübahisə Cavid Məmmədovun mütəmadi olaraq arvadını döyməsi üstündə baş verib. Bacısının döyüldüyünə görə Əli Ələkbərli Cavid Məmmədovu evində bıçaqlayıb. Yaralı xəstəxanaya yerləşdirilib. Hadisəni törətməkdə şübhəli bilinən Əli Ələkbərli tutulub. Faktla bağlı Cinayət Məcəlləsinin 126.1-ci qəsdən sağlamlığa zərər vurma maddəsi ilə cinayət işi açılıb. Ağstafada 10-cu sinif şagirdi intihara cəhd etdi. Hadisə rayonun Dağkəsəmən kəndində qeydə alınıb. Belə ki, 17 yaşlı Leyla Misir qızı Heydərova ağır vəziyyətdə Ağstafa rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Dərhal ona lazımi tibbi yardım göstərilib. Leyla Heydərovanın vəziyyəti ağır olaraq qalır. Anasının sözlərinə görə səhər saat 7 radələrində qızını evlərinin yaxınlığındakı yarım tikilidə aslı vəziyyətdə tapıb. Hadisə ilə bağlı polisə məlumat verilib. Qeyd edək ki, 17 yaşlı Leyla Heydərova Qazax liseyinin 10-cu sinif şagirdidir. Faktla bağlı araşdırma aparılır. Ve sonda gördüğünüz gibi heç bir cinayet cezasız kalmır. Odur ki cinayetten ve cinayetkarlardan uzak durun. Operatif hissə verilişini ise her gün izlemeyi unutmayın. Sağ olun, salamat kalın.